başa sizə təşəkkürümü bildirirəm. Vaxtı ilə Qarabağ yolunda, Təşkilat yolunda işinizdən imtina etdiniz. Həbs olundunuz. Saçınızı bu yolda qatdınız. Və bu işin neyə həmşini və nə edəcəyi bunu sizi qoyaq soruya. Və bu da sözlə də deyildi. Bu günləri bir erməni dığası. O görürsün ki, Azərbaycan xalqını qorxaq demir, ha, o deyək dövlət qorxaq, yəni hakimiyyəti istifadə edir, hakimiyyət qorxaqdır. Qulaq asır, bizə deyək, mən buradan, yəni özünü Ali Başkomandan adlandıran oğlana üzüm tutub deyirəm ki, sən bu sözü yedin, amma biz bunu yemeyəcəyik. Sən bizim qorxumuzda. Qoyunumuza şərəfsizlik yükü qoymuşsan, yəni üzümü tutub deyirəm və biz bu günləri Qarabağımızı işğaldan azad etmək istəyirsək tələb eləməliyik. Tezli ilə əmir verib, Qarabağda müharibə başlamayacaqsansa, bu millət ayağa qalxıb, Qarabağın uğrunda müharibə başlayacaq. Qarabağın şahidləri bizik və bu hakimiyyət istəyir ki, o şahidlər hamısı məlum olsun. Ona da 10-25 il qaldı. Amma biz ona dözməyəcəyik uzağı bir ilə. Üzür istəyirəm hamımızdan. Niyə mənim 6 yaşında oğlum deməlidir ki, mənə gözlüksə Qarabağın mən olaraq? Bəcə Qarabağda, mənə deyə bu adam. Qardaş, bu hakimiyyətin məqsədi olur ki, Qarabağın şahidləri məhv olsun geçsin özündən. Şahidlər olmayana sonra Qarabağ kəsərinə lazım olacaq. Çox da ki, biz vətənpərvər övbatlar yetişdiririk. Çox da ki, biz vətənpərvərlik nümayişələr veririk. Sizə inandırım ki, yəni o Qarabağda yaşayan insanlar, şahidlər məhvuluna sonra biz Qarabağda kimiz olacaq. Söz verirəm özümə ki, emosiyasız danışan, amma İskəndər bəlim emosiyasız alınmır. Alınmır, valla alınmır. Mən birbaşa ölkə rəhbərinə tələb edirəm. Ola bilsin, özünə hörmət edən oğlansa, xalqı bu töhmətdə saxlamasın. Qadəmlə qayrı bu səfər olur. Bunu yiyənsə, şöyə işlə hərəkət edən onlar. Mən burada Qarabağlı deputatlar görmək istəyirdim, görmək. Ağızlarına qurğuşun gökürlər bu insanların. Mən burada tələb edirəm Milli Məclisin bütün rəyasət heyəti və üzvlərindən. Qarabağla bağlı israf çağırsın və tezliklə Qarabağdan işğaldan azad olunması ilə bağlı Ali Məclis qərar qəbul etsin, Ali Başkomandan qarşısında həmin təklifi qoysun, biz Qarabağlar adından da Qarabağ sevərlər adından və biz bu töhmətdən tezliklə azad olaq. Mən bu töhməti götürmək istəmirəm, mən Qarabağsız ölmək istəmirəm, mən Qarabağda ölmək istəyirəm.